Baskal qəsəbəsi unikal memarlığı, qədim ipəkçilik, dəmirçilik kimi ənənəvi xalq sənətkarlıq ənənələri və orta əsr şəhərsalma mədəniyyəti ilə Azərbaycanın mədəni tarixində xüsusi əhəmiyyətə malikdir. Bakıdan 160 km məsafədə dəniz səviyyəsindən 965 metr yüksəklikdə yerləşən qəsəbə turistlərin tez-tez üz tutduğu məkanlardandır. Tələbata uyğun müasir infrastrukturun yaradılması isə turistlərin rahatlığını və sayını artıracaq. Meşələrlə əhatə olunan Baskal Resort and Spa 179 otaq və lüks nömrələrdən 4 ədəd 3 otaqlı kotejdən və isidilən açıq hovuzlu bir kotejdən ibarətdir. Eyni zamanda kafe və restoranlar, uşaqlar üçün oyun meydançaları, biznes konferans, seminar və tədbirlər üçün 120 nəfərlik hələbi və heyrati konferans salları, həmçinin açıq havada tədbirlərin keçirilməsi üçün geniş imkanlar oteli turistlərin sevimli məkanına çevirəcək. Dövlət başçısının tapşırığına uyğun olaraq tarixi mədəni irsin bərpası və qorunub saxlanması, həmçinin turizm potensialının səmərəli istifadəsi əsas götürülərək 1989-cu ildə yaradılan Baskal Dövlət Tarix Mədəniyyət Qoruğu ərazisində geniş miqyaslı arxeoloji, etnografik, elmi tarixi araşdırmalar aparılıb, bərpa rekonstruksiya və yenidən qurma işləri həyata keçirilib. Çok kadim bir sunkası olan çınava idi. O çok önemli. Biz buna aslında heyratı deyirik. Yani nakışları. Nakışlar, təmiz Azərbaycan nakışları. Hmm. Bu nakışın özü en aşağısı 300-400 tarifi var. O da bunun olası başlığı, bu tarifi bunu işlemiş. Bunun özüyle. Çünkü o dövrede necə ustaların necə gözəl yolunu var. Yolun düzeldirlerdi. Azərbaycan sənətkarlar yurdu olurdu. Baskalın mərkəzi hesab olunan, orta əsrlər yol mədəniyyətinə xas olan pilləkənvari və daş döşəməli yolları, ənənəvi hasarların və qədimi taxta qapı darvazaların qorunub saxlanıldığı 8 tarixi məhəllənin birləşdiyi bazar meydanının abadlaşdırılmasına xüsusi diqqət yetirilib.
Aparılan tədqiqatlar nəticəsində 1854-cü ildə tikilən tarixi memarlıq abidələrindən biri olan Hacı Bədəl Məscidi nəhəng gövdəsi və iri kovuşu ilə seçilən dünyada əkilmə tarixi dəqiq bilinməyən yeganə ağac 1563-cü ilə aid edilən və keçmişdə Baskal cəmaatı tərəfindən Pir Çinar adlandırılaraq müqəddəs hesab edilən Çinar ağacı 15-ci əsrə aid edilən 2020-ci ildə arxeoloji qazıntılar nəticəsində aşkar edilən və tarixi üslubda yenidən təmir edilən Pir Çinar bulağı və onlarla digər tarixi abidələr haqqında müfəssəl məlumatlar əldə edilib. Hazırda qoruq ərazisində dövlət mühafizəsinə götürülən iki daşınmaz tarix və mədəniyyət abidəsi, 17-ci əsrə aid hamam və 1531-ci ilə aid edilən Şeyx Məhəmməd Məscidi mövcuddur. Qoruğun mühüm tarixi abidələrindən biri hesab olunan Baskal hamamı maddi mədəniyyət nümunələrimizin qorunması məqsədilə dövlət nəzarətinə alınıb, hamam muzeyi olaraq əsaslı şəkildə bərpa edilib. Turizm sektoru post-pandemiya dövründə ən sürətlə bərpa olunan istiqamətlərdən biridir. Təsadüfi deyil ki, 2022-ci ilin birinci yarısında turizm və ictimai iaşə xidmətlərində 86% artım qeydə alınıb. Doğrudur, pandemiya qlobal miqyasda turizmin inkişaf meyillərini əhəmiyyətli dərəcədə səngitdi. Təkcə, 2020-ci ildə beynəlxalq turizmdə yaşanan tənəzzül səbəbindən qlobal ümumdaxili məhsulun birbaşa və dolayı itkiləri 2,4 trilyon dollar təşkil etdi. Ancaq mütəxəssislərin bu sahə ilə bağlı proqnozları yekdildi. Potensialı, aydın və məqsədyönlü inkişaf konsepsiyası olan ölkələr üçün bu istiqamətdə yeni dövr başlayır. O cümlədən deməli Azərbaycan üçün.